Qarşılayın, ərzaqları təravətli və təptəzə saxlayan, müasirliyi və mətbəxə yaraşan dizaynı ilə adından da söz etdirən Hoffman soyuducusu. Bundan sonra qidaları əvvəlki tək üst-üstə yığma və ya arxada yer axtarma cəhdlərini unudun geçsin. 4 qapıdan ibarət bu modeldə içkini də, meyvəni də, ət məhsullarını da yerləşdirə biləcəksiniz. Bir sözlə, istənilən qida çeşidi üçün ən qədər yer var. Əgər ürəyiniz sərin su içmək istəyirsə, əziyyət çəkib soyuducuya su qoymağa ehtiyac yoxdur. Hələ bir bunun üçün suyun soyumasını da gözləyirsinizsə, vaxt itirmiş olacaqsınız. İndi daha əvvəlki kimi deyil. Modeldə yer alan su dispenseri sayəsində istədiyiniz vaxt stəkanı yaxınlaşdırıb sərin su içə bilərsiniz. İlk günkü dad və ilk günkü təravət. Sağlamlıq bəxş edən göstəriciləri isə multi-airflow texnologiyasına görə baş verir. Belə ki, bu funksiya sayəsində temperatur bərabər şəkildə içəriyə ötürülür və meyvədən tutmuş ağartı məhsullarına qədər qida çeşidləri təravətli qalır. Belə dostlar, gündəlik həyatımızın sağlam və daha təravətli keçməsini arzulayanlar üçün Hoffman soyuducusu kontaktında 3 il zəmanət və sərfəli şərtlərlə yolunuzu gözləyir.